Bugünümüzün mövzusu yaddaşdır. Yani bildiğimiz kimi internetdə ilk yaddaş mövzunu yaddaş olduğunu görəndə sözsüz düşünürəm ki, hər kəs özünə bir sual vermişdi. Yaddaş əslində nədir? Yəni bunun mahiyyəti olaraq yaddaş fikirləşdim ki, yaddaş nədir? Bunun tərifini internetdən və sair vasitələrdən tapmaq olar. Ancaq özüm üçün yaddaşın tərifi belə deyək varoluş səbəbimizdir. Yəni mən yaddaşı varoluş səbəbi kimi gördüm. Hüceyrədən ta indi bütün orqanizmlərə, mürəkkəb canlılara kimi hər bir canlının, hər bir şeyin öz yaddaşı vardır. Əgər biz indi varıqsa, yaşayırıqsa bu yaddaşımızın nəticəsidir. Həmçinin yaddaşımız da bizim yaşamağımızın nəticəsidir. Yəni əgər yaşamasaydıq, yaddaşımız da olmazdı. Yaddaşımızın səbəbi yaşamağımız, yaşamağımızın səbəbi elə yaddaşdır. Sözü belə də dəyişmək olar. Yaddaş əmələ gətirmək qabiliyyətimiz bizi yaşamağa vədar edir. Yəni biz yaddaş əmələ gətirdiyimiz üçün yaşayırıq. Yaddaş həmçinin belə demək olar öz zənnimcə zaman bələdçimizdir. Yəni bizdə zaman məfhumunu, zaman hissiyatını yaradan yaddaşımızdır. Yaddaş nədir, zaman nədir sualında isə zaman belə ki özümüzün yaradıb özümüzün ölçdüyü bir şeydir. Yəni mənim düşüncəmdə yaddaşımla bağlı olan, əslində yaddaşım olmasa var olmayacaq bir şeydir. Mənim belə bir ideyam var idi portretlər üzrə, bunu İdris müəllimə də danışmışdım, o fikir maraqlı idi mənim üçün. Məsəl üçün, bəzən fikirləşirik ki, zaman çox sürətli keçdi. Məsəl üçün, mart ayını misal götürək, mart ayı çox sürətli keçən aydı, heç bilmirəm mart ayı necə keçdi. Amma baxırsan, aprel ayı saqqız kimi uzanıb. Bu, müəyyən hadisələrin yaddaşımızda tablolaşmasından asılı olan bir şeydir. Yəni, belə ki, bir hadisə baş verir, hadisələr ardıcıllığı çox olduqca, onda bizim yaddaşımızda bir zaman mövzumuna, bir zaman diliminə, hissəciyinə düşən tabloların sayı çox olduğundan, biz zaman hissiyatını başa düşürük. Yəni, zaman hissiyatımız əslində iki hadisə arasındakı fərqdən yaranır. Yəni, biz iki başımızda olan hadisəni müqayisə edirik və bunun nəticəsində zaman hissiyatı yaranır. Mart ayı ərzində 8 mart gəlir, Novruz bayramıdır, Novruz bayramı tətil, sonra iş başlayır, 31 mart sonra. Bir ayın içərisində olan bu hadisələr yaddaşımızda tablolaşır və bir zaman kəsiyinə yığıldığından biz elə düşünürük ki, mart ayı çox sürətli keçən aydır. Halbuki təqvim olaraq 31 gün aprel ayından o qədər də fərqlənən bir gün fərqindən fərqlənir. Sadəcə bu bizim yaddaşımızın bizə olan oyunudur. Yaddaşı itmiş adam üçün zaman anlayışı yoxdur. Misal üçün bildiyimiz kimi çox güclü bir travma alan insan o travma aldığı anı hətta ondan əvvəlki 20-30 dəqiqəni belə xatırlaya bilmir. Ondan ayıldığı vaxt saatı sorsa bizə yarım saat qabaq ya bir saat qabaq zərbədən bir saat, yarım saat qabaq olan saatı deyər. Tutaq ki, sadəcə halbuki oyandığı saat 10-dur və ya gecə yarısıdır. Bu, onun düşüncəsinin yaddaşına o müddət ərzində zehni bağlı olduğundan heç bir hadisənin, portretin, tablonun oturmamağından irəli gələn bir şeydir. Yaddaşımız olmasaydı, zamanımız da olmazdı. Yəni, zamanımız yaddaşımız üçün dəyərlidir. Belə bir şey deyim, ən dəyərli sərvətimi yaddaşım olaraq başa düşürəm. Burada hər kəs də bunu özündə qəbul edə bilər. Məsəl üçün, telefonum itsə, telefonumun maddi yanına görə təəssüflənmərəm. Təəssüfləndiyim tək şey onun içərisində şəkillər olar. Çünki bu xatirələr, bu hər dəfə yığdığım, həyatımızda yaratdığımız hadisələr tablosu bizim telefonumuzdan azından şəkillər olaraq əks olunur. Və itəndə yaddaşımızı itirdiyimizə görə heyfsənirik. Bizim düşünürükmü ki, məsələn, bir insanı 30 dəqiqə gözlədəndə onun zamanını nə qədər aldığımızı və əgər onun zamanını almışıqsa, onun hadisələrindən nə qədər götürdüyümüzü. Və əgər hadisələrdən də uğurlamışıqsa, bir insanın yaddaşından uğurlamışıq. Mən dediklərim bu qədər. Çox sağ olun, dinləyicilər.